Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz soydaşlarımız. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyunu efirdədir. Siz ekran arxasında, biz isə burada, bilik meydanımızda yeni intellektuallarla tanış olmağa Onların kiçik imtihanından keçirməyə hazırıq. Bilirəm, maraqlanırsınız, kimdir onlar? Yarışmamızın bugünkü qonaqları Ağsu gəncləridir. Qələbə əzmi ilə buraya toplaşan intellektualları qarşıda nə gözlədiyini sizinlə birlikdə seyr edəcəyik. Odur ki, siz də ekranlara yaxın əyləşin, həm oyunumuzu seyr edin, həm də bizimlə birlikdə Vətən haqqında biliklərinizi yoxlayın. Əziz intellektuallar, yarışmamıza hazırsınızmı? Biz də hazırıq. Belə olan halda gəlin, əvvəlcə sizi tamaşaçılarımıza təqdim eləyək. Beləliklə, tanışlıq. Ülvi Kərimov İsa Əliyev Qurban Babazadə Nicat Kərimli Xəyal Abışov Cavad Cavadov İbrahim Qaniyev Lalə Cəbiyevə Sadıq İsayev Və Nicat Hacıyev Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm.
Gənclərimizə hədiyyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Hörmətli televiziya tamaşaçılarımız, onu da qeyd edim ki, Milli Bilik yarışmamızın onlayn versiyası da mövcuddur. Onlayn versiyasına qoşulmaq üçün siz hal-hazırda monitorda gördüyünüz ünvana daxil olub proqramını yükləyin və onlayn şəklində yarışmamıza qatılın. Sual bazamız yenilənib, ona görə Azərbaycan haqqında yeni faktlar, yeni məlumatlar əldə edə bilərsiniz. İndi isə hörmətli intellektuallarımız, biz artıq oyunumuza başlayırıq və mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi yarışmamız 3 turdan ibarətdir, seçim, oyun və final turlarından. Oyun əsnasında hər turun şərtləri haqqında mən sizə təbii ki məlumat verəcəm, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququna malik olacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq və biz artıq oyun turumuza keçəcəyik. Şərtlər aydındırsa, elə isə diqqətli olun, seçim sualı səslənir. Onu da qeyd edim ki, bugünkü yarışmamızda bütün seçim suallarımız Ağsu rayonuna aid olan suallardır. Ağsu rayonu hansı düzdə yerləşir? Vaxt getdi. Sadiq İsayev. Sadiq, buyurun. Şirvan düzün. Şirvan düzü. Bəli, bu Şirvan düzüdür. Bəli. Əziz tamaşaçılar, birəliklə bugünkü yarışmamızın ilk iştirakçısı Sadiq İsayevdir. Sadiq, buyurun. Sadiq, xoş gördük. Necəsiz? Çox sağ olun, necəsiz? Yaxşıyıq, sizə uğurlar arzulayırıq və gəlin ilk öncə tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat edin. Mən Sadiq İsayev, 2000-ci ildə Ağsu rayonu Ərəbşahı kəndindən doğmuşam. 2006-cı ildə Ərəbşahı kənd tam orta məktəbindən birinci sinifə daxil olub. 2017-ci ildə oranı bitirib Baş Dövlət Universitetinə beynəlxalq münasibətlər ixtisasını qəbul olmuşam. Belə boş vaxtlarımda da intellektual verilişləri izləməyi xoşlayıram. Hələ qatılmamışam ilk qatılımda. Qatılmamısınız hələ, yəni bu ilk, yəni İlk dəfədir. Sadiq, biz oyun turundayıq. Oyun turumuzun qaydaları belədir. Bizim 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab vermək lazım olacaq. 2 dəfə auditoriyaya müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçiminə. Buyurun. Coğrafiyadan başlamaq istəyirsiniz, olsun. Sadiq coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Azərbaycan ərazisindən axan bu çay öz mənbəyini Türkiyə ərazisindəki Qızıl Gədik dağının şimal-şərq yamacından götürür. Bu çay hansıdır? Vaxt getməsin, Kür çayı. Tamamilə doğrudur, bu Kür çayıdır. O qədər də çətin olmayan bir sual idi, eləmi? Növbəti sual. Buzlaq mənşəli olan və 3000 metrdən yüksəkdə olan Tufan Göl hansı İnzibati rayonun ərazisində yerləşir? İnzibati rayonun ərazisində. Vaxt getsin. Getsin vaxt. Vaxt getdi. Qəbələ düşünürəm bunu. Saxlayamaq. Buyurun cavabınız. Qəbələ. Qəbələ. Nəsə kim edirlər? Tamamilə doğrudur. Bəli, bu Qəbələdir. Və üçüncü sual. Coğrafiyadan Azərbaycan Respublikasında yer qabığının qalınlığı 38-55 kilometr arasında dəyişir. Maksimal qalınlıq hansı təbii vilayətin ərazisində yerləşir? Vaxt getsin. Vaxt getdi.
Beləliklə, cavabınız? Təbii vilayət deyildi. Bəli, söhbət təbii vilayətdən gedir. Sual var qarşınızda. Kəmənist təbii. Özünüz cavab vermək istəmirsiniz? Özüm variantım var, Böyük Qafqaz təbii vilayəti demək istəyirəm. İndi niyə demirsiniz, demək istəyirsiniz, niyə demirsiniz? Biraz çəkindim, olsun. Olsun nə? Böyük Qafqaz təbii. Böyük Qafqaz. Olsun Böyük Qafqaz. Siz zala müraciət edəcəkdiniz, nəsə eləmədiniz, yoxsa mən qarışdım və... Biraz siz, yəni... Biraz mən qarışdım. Planlarız. Amma əslində yaxşı elədim ki, qarışdım, çünki bu Böyük Qafqazdır, bəli. Yəni, bu kömək şansları sizə lazım olacaq. Çox sağ olun. Coğrafiya bitdi. Bəli. Növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Sadiq tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix və etnografiyadan birinci sual. 12-ci əsrdə Naxçıvan şəhəri hansı dövlətin paytaxtı olmuşdu? Vaxt keçsin, biraz keçim. Vaxt getdi. Buyurun. Bildiğim cevabım o vaxt tutarsın deyilsin. Var cevabınız? Aha, cevabım var. 1706-cı ildə Atabəylər dövlətinin paytaxtı oldu. Saxlayaq vaxtı. Saxlayaq. Saxlayaq vaxtı. Atabəylər və yaxud da Eldənizlər. Atabəylər və yaxud da... Eldənizlər. Eldənizlər. Düzdür. Növbəti sual. Tarixlə aranız ümumiyyətlə yaxşı olmalıdır. Normal. Çünki beynəlxalq münasibətlər qoxuyursunuz. Hülakü hökumdarı Qazan xanın hakimiyyəti dövründə Azərbaycanda yam nə deyilirdi? Rabitə mərkəzləri. Qəbul elədim cavabınızı. Rabitə dayanacaqları. Bəli, düzdür. Və üçüncü sual. 15-ci əsrdə Qaraqoyunlu dövlətində soyurqal torpaqları nə üçün verilirdi? Vaxt getsin. Vaxt getdi. Xidmətə görə. Xidmətə görə. Hansı xidmətə görə? Həyəcanlana, həyəcanlana, siz artıq çatdınız 6-cı suala. Vaxt bitdi. Cavabınız? Xidmət müqabilində verilirdi bu. Dövlətə xidmət müqabilində. Hansı? Hərbi xidmət. Hərbi xidmət müqabilində, yəni. Necə? Hərbi xidmət müqabilində ola bilər. Hərbi xidmət müqabilində verilirdi. Qəbul elədim cavabınızı. Nədənsə tərəddüdlə cavab verirsiniz, amma bütün cavablarınız düzdür əslində. Hərbi xidmət müqabilində, bəli. Belə. Heyecanlıyım, biraz sevsən. Bəlkə həyəcan sizə kömək eləyir. Ola bilək. Qarşıda sizi bir mövzu gözləyir, üç sual. Və bu mövzu, diqqətli olun mövzu seçimində. Buyurun. Dil və ədəbiyyat demişdir. Dil və ədəbiyyat, olsun dil və ədəbiyyat. Sadiq dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bu niyə belədir? Adam yataqda həyatı, ölümü yaxından görür. Bəxtiyar Vahabzadədən bir sitatdır. Bu şeir parçasında hansı cümlə üzvü həmcinsdir? Həyatı, ölümü, təsir, cümlə üzvü, yəni tamamlıq. Tamamlıq. Bəli. Tamamilə doğrudur. Növbəti sual. Dinləyicilər sözünün kökü hansı sözdür? Dinlə feyli. Dinlə feyli. Bəli, din sözü yoxdur. Yəni, o mənada, eyni mənada ifadə etmək. Dinləmək sözündən, bəli, dinlə. Düzdür. İki köməyiniz var. Və... Bu, bizdə bilirsiniz də, ədəbiyyat sualı olur. Üçüncü sual ədəbiyyat sualıdır. Ədəbiyyatla aranız... Yaxşı deyil. Amma iki köməyiniz var. Ola bilər. Bəlkə də özünüz tapdınız. Ola bilər. Bəlkə də özünüz tapdınız. Baxaq. Allahyar Köçəri kəndinin binələrində Həsən ağanın ağacılığında oturub böyük intizar və təlaşla salatını qaçırtmaq üçün göndərdiyi adamların qayıtmasını gözləyirdi. Bu cümlələr 1957-1966-cı illərdə yazılmış hansı əsərdəndir? Vaxt getsin. Bu bir romandandır. Vaxt getdi. Azərbaycan filmlərindən aranız necədir, kinosu ilə?
belə normal, yəni çox da yox. Və bu roman əsasında məşhur bir film də var. Allah yar, Köçəri kəndinin binələrində stata baxın, obrazlar var orada. Köməkdən istifadə edək. Onsuz da 9-cu sualı 2 dənə köməyiniz var, müraciət edə bilərsiniz. Kim dəqiq bilirsə, yəni xaç edək. Yox, biz indidən bilmirik kim dəqiq bilir. Yəni özlümündə köməyik. Səməd Səmədov, Bakı Dövlət Universiteti Tarix Fakültəsi 1-ci kurs. Mənim fikrimcə bu, İsmail Şıxlının Dəli Kür romanıdır. Səmədin fikrincə bu, İsmail Şıxlının Dəli Kür romanıdır. Çox sağ ol. Amma ikinci köməkdən də istifadə edək siz də. Bir dəqiqə. Niyə? Yəni, iki kömək qalıb, yəni yenə qorxan bilənim. Boşa getməsin deyək. Yox, boşa getməsin, yox, daha deyək. Yox, qorxaqlıq çox... Həyəcandan yəni, bilmirəm mən sizə. Yəni, haqqınız da əslində, bəli, götürə bilərsiniz. Sənə təşəkkür edirik, buyurun, əvləşin. Yəni, qəbul edək. Fikrimi dəyişdim, qəbul edək. Fikrimiz dəyişdiniz. Bəlkə kimsə efirə düşmək istəyirdi. Olsun. Səməd dedi ki, bu, Dəli Kür romanı, İsmail Şıxlının Dəli Kür romanıdır. Nə deyirsiniz? Qəbul edirsinizmə, razılaşırsınız? Eləyək, qəbul edək. Razılaşdınız. Mən də sizin cavabınızı qəbul etdim artıq. Gərək ikinci köməyinizdən də istifadə edərdiniz. Çünki mən bayaq dedim, bəlkə kiminsə başqa variantı... Sadıq, sizin emosiyalarınız əslində indi çox müsbət olmalıdır. Çünki siz finaldasınız, mən sizi təbrik edirəm. Buyurun. Bu, həqiqətən də İsmail Şıxlının Dəli Kür romanıdır. Təbriklər, finaldasınız, finalda uğurlar arzulayıram sizə. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Axsu rayonunun mərkəzi olan Axsu şəhərinin adı bəzi tarixi mənbələrdə məhz belə göstərilir. Bu ad həmin dövrdə Şamaxı əhalisinin Axsuya köçülməsi ilə bağlıdır. Söhbət hansı addan gedir? Vaxt getdi. Ülvi Kərimov birinci oldu. Ülvi, zəhmət olmasa mikrofona cavabı lazım. Cavabım Yeni Şamaxı. Yeni Şamaxı cavabınız tamamilə doğrudur, bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız Ülvi Kərimovdur. Ülvi, buyurun. Ülvi, uğurlar sizə. Sağ olun. Əhvalınız necədir ümumiyyətdə? Şükür, yaxşı. Həyəcanlısınızmı? Xeyr. O, yaxşıdır. Həyəcan, yəni, mane ola bilər. Siz bizim oyunumuzun iştirakçısı olmuşsunuz. Olmuş, 2 il əvvəl. Neçə il bundan qabaq? 2 il. 2 il əvvəl. İndi o 2 il ərzində nə dəyişib, həyatınızda nə dəyişiklər olub, onu zəhmət olmasa tamaşaçılarımıza söyləyin. Buyurun. Ülvi Kərimov, 1996-cı ildə Ağs şəhərində doğmuşam. 2004-cü ildə Kəlxalı kəndində iftihar məktəbində daxil olmuşam və 2015-ci ildə Ağs şəhər bir sahə məktəb liseyi məzunuyam. Topladığım balını Azərbaycan Dövlət İqtisad Üniversitinin Biznes Medmed Fakültəsinin kommersiya ixtisasına daxil olmuşam. Hal-hazırda 3-cü kurs tələbəsiyim. Hobbilərim futbol, basketbol, tennis, belə bədii ədəbiyyatla aram çox yaxşıdır. İntellektual oyunların demək olar ki, daimi iştirakçısı və izləyicisi cəmiyyətdə və bundan başqa musiqi ilə də məşğulam. Musiqi ilə də məşğulsuz, tenisdən də məşğulsuz. Yəni, belə baxanda hər tərəfi olmaq xoşlayan adamım, hər bir sahənin məşğulmaq. O, çox, çox gözəl bir haldır. Hansı stolüstü tenisdən məşğul olursunuz? Zəifəm onda, amma əsas tenisdə, yəni otüstü tenisdə. Otüstü tenisdə, aha. Bəs musiqi hansı? Musiqi əsasən pop və nisbətən də rock. Yox, dediniz ki, musiqi ilə məşğul. Alət, gitarada ifadə eləmək. Gitarada ifadə eləmək. Keçək mövzu seçiminə. Coğrafiya. Coğrafiya. Olsun, Ülvi coğrafiyanı seçdi. Biz Ülvi ilə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Respublikamızla yalnız su sərhədi olan ölkələr hansılardır?
vaxt getməsin. Buyurun. Deməli, Türkmənistan və Türkmənistan və Qazaxıstan. Türkmənistan və Qazaxıstan. Respublikamızda yalnız su sərhədi olan ölkələr Türkmənistan və Qazaxıstandır. Bəli, düzdür. Növbəti sual. Kanyonvari dərə olan Təngə dərəsi hansı çayın hövzəsində yerləşir? Vaxt getdi. Kanyonvari dərə olan Təngə dərəsi hansı çayın hövzəsində yerləşir? Cavabınız? Vəlvələ çay. Vəlvələ çay. Bəli, bu Vəlvələ çaydır. Düzdür. Və üçüncü sual. Bu qoruq 1929-cu ildə Lənkəran rayonu ərazisində yaradılmışdı. Beynəlxalq əhəmiyyətinə görə UNESCO-nun Ramsar konvensiyasının siyahısına daxil edilmiş bu qoruq hansıdır? Vaxt getməz. Buyurun. Hirçan Dövlət Qoruğu. İlkən Dövlət Qoruğu. Vaxt getmədən cavab verirsiniz. Qəbul edirəm cavabınızı. Qəbul etdim. Ülvi, bu Qızılağac Dövlət Təbiət Qoruğudur. Vaxt getməli idi. Çox təəssüf, bu Qızılağacdır, təəssüf. Ülvi, uğurlar sizə. Çox sağ olun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Və növbəti sual. Ağsu rayonunun ərazisində yerləşən, adı Alban hökmdarının adı ilə eyni olan su ambarı, göl hansıdır? Vaxt getdi. Nicat Kərimli. Nicat, buyurun. Mənim fikrimcə bu Cavanşir göldür. Su ambarı. Ha? Cavanşir su ambarı və ya Cavanşir gölü. Tamamilə doğrudur. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Nicat Kərimlidir. Nicat, buyurun. Nicat, xoş gördük. Çox sağ olun. Necəsiz? Sağ olun, siz necəsiz? Biz də yaxşıyıq. Siz yaxşı oynasanız, biz də yaxşı olacaq. İnşallah, yaxşı olacaq. Sizə uğurlar arzulayırıq oyun durumuzda və gəlin əvvəlcə tanış olaq. Buyurun. Adım Nicat Kərimli. 1998-ci ildə Ağsu şəhərində anadolmuşam. Baş Dövlət Universitetində oxuyuram. 3-cü kurs tələbəsiyəm. Şərqşünaslıq fakültəsi, regionşünaslıq ixtisası Türkiyə üzrə. Belə hobbim futbola baxmaqdır. Musiqi ilə, kitab oxumaqla maraqlanırsınızmı? Musiqi ilə maraqlanırım. Kitab oxumaqla çox da aram yoxdur. Kitab oxumaqla. Türk dili yaxşı bilirsiniz? Normal. Normal. Olmuşsunuz Türkiyədə? Xeyr, inşallah magistrə orada oxumasın. Gedin də buradan burada. Elə ixtisasınız var ki, siz istənilən vaxt magistraturada oxuyanda planlarınız da var. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və keçə mövzu seçimində. Buyurun. Coğrafiya ilə başlayaq. Başlayaq coğrafiya ilə. Nicat coğrafiyanı seçdi. Biz Nicatla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Hansı təbii vilayətin ən yüksək sahəsi Acınohur Ceyran Çöl Alçaq Dağlığında yerləşir? Vaxt getsin. Bəli, getsin. Vaxt getdi. Dayandıraq, buyurun. Kür çökəkliyi. Kür çökəkliyi. Bəli. Bu, kür çökəkliyidi, bəli. Növbəti sual. Bu ağac 3-cü dövrün relik bitkisi kimi meşələrimizin nadir incisidir. Əsasən, Zaqatalı, Pürqulu qorğularında yayılmışdı. Adının ilk iki hecası bir rəngin adı ilə eyni olan bu ağac hansıdır? Vaxt getdi. Zala baxma. Son var qarşınız. Yəni, necə, sualda həm bu bitki ilə, bu ağacla bağlı məlumatlar var, həm ipucu da var.
ki, ilk iki hecası bir rəngin adı ilə eyni olan bir ağacdır. Zala baxmayın. Zaldan kömək istəyirəm. Zaldan kömək istəyirsinizsə, onu qanuni şəkildə müraciət edin, deyin ki, zaldan kömək istəyirəm. Buyurun. Quliyev Agil, mənim fikrimcə bu qara çöhrədir. Agilin fikrincə bu qara çöhrədir. Qəbul edirəm. Bu ağac haqqında məlumatınız var? İlk dəfə deyişdirəm. İlk dəfə deyişdirirsiniz. Onu da yaxşı elədiniz ki, kömək götürdünüz. Və Agilə təşəkkürlər düşür, çünki bu qara çöhrədir, bəli. Və üçüncü sual. Bu çay Kür Xəzərə tökülərkən ondan ayrılan yeganə çaydır. Bu çay yerli sakinlər Balaca Kür, Kiçik Kür adlandırıldı. Bu hansı çaydır? Vaxt getdi. Zaldan kömək. Zaldan kömək. Buyurun, Agil. Quliyev Agil, mənim fikrimcə bu sualın cavabı Ağuşadır. Agilin fikrincə bu sualın cavabı Ağuşa çayı ya da Akkuşa çayıdır. Qəbul edirəm, başqa variantım yoxdur. Başqa variantınız yoxdur. Biz də qəbul edirik və bu doğrudan da Ağuşa çayıdır, Akkuşa çayıdır. Bəli. Nicad, vəziyyət elədir ki, deməli, coğrafiya mövzusu bitdi, amma köməkləriniz də bitdi. Qarşıda sizə 6 sual və 2 mövzu gözləyir. Buyurun, seçə bilərsiniz. Tarix etnografiya. Tarix və etnografiya. Çox maraqlı mövzudur. Nicad tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Nicad, müdafiə xarakterli olan Şahbulaq və Bayat qalılarını Qarabağda kim tikdirmişdi? Vaxt getdi. Müdafiə xarakterli olan Şahbulaq və Bayat qalılarını Qarabağda kim tikdirmişdi? Çox asan sualdır. Buyurun, cavabınız. Məncə bu İbrahim Xəlil xan. İbrahim Xəlil xan, fikrinizcə. Pənə Xəlil xan. Niyə məhz o? Çünki sonradan yəni gəldi, Pənə Xəlil xan. Pənə Xəlil xan. İndi hansı cavabınızı qəbul edin? Pənə Xəlil xan. Qəbul etdim. Müdafiə xarakterli Şahbulaq və Bayat qalıları. 48-də. Bəli. Pənah Əli xan, düzdür. Növbəti sual. 1920-ci il aprelin 7-sində İctimai İdarə Heyəti tərəfindən rəhbərlik edilən üsyan hansı şəhərdə baş verib? Vaxt getdi. Vaxt bitdi. Cavabınız? Gəncə. Gəncə. Qəbul edeyim cavabınızı. Etdim. 20-ci il, aprelin 7-si, İctimai İdarə Heyəti tərəfindən rəhbərli edilən üsyan, Şeyh Məhəmməd Xiyabaninin rəhbərli etdiyi İdarə Heyəti. Harada idi? Cənubda. Cənubda. Təbriz. Təbrizdə idi. Təbriz. Gəncə deyil, Təbrizdir. Təəssüf. Nicad, çox təəssüf. Buyurun. Üzülməyin, bu oyundur, yarışmadır. Biz də uğurlar arzuluyuz. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Ağsu rayonu neçənci ildə təşkil edilmişdi? Vaxt getdi. İbrahim Qaniyev. İbrahim, buyurun. 1943. Dəqiqdir, 43-cü ildə, bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız İbrahim Qaniyevdir. İbrahim, buyurun. Buyurun.
İbrahim, hoş gördük. Hoş gördük. Uğurlar sizə. Çox sağ olun. Və qısaca olaraq özünüz haqqında məlumat əldə olunuz. Mən Qaniyev İbrahim Fuadoğlu, 1998-ci il Sumqayıt şəhərində anadan olmuşam. 2004-cü ildə Ağsu rayon Dilman kənd tam orta məktəbin birinci sinifinə getmişəm. 2015-ci ildə oranı bitirdikdən sonra həmin ildə Sumqayıt Dövlət Universitetinin Tarix və Coğrafiya Fakültəsinin Coğrafiya müəllimliyi ixtisasına daxil olmuşam. Belə hobbilərimdən insan psixologiyası ilə məşğul oluram. Belə əsasən də uşaq psixologiyası. Bir də şeir, qiraət üzrə hobbilərim var. Bu kimi. Yazırsınız yoxsa? Yox, qiraətçi. Qiraətçi. Şey. Onda biz sizdən bir şeir istəyəcəyik. Özünüz dediniz. Bir bənd Azərbaycan bayrağı şeirindən deyə bilərəm. Şənini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid, bir mən bitər. Sən ey istiqlalımın əbədiyyət türbəsi, Azərbaycan bayrağı. Azərbaycan bayrağı. Təşəkkür edirik sizə. Sizə uğurlar arzulayırıq, oyun turundayıq. Bilirsiniz də, bizdə 5 mövzu var. İndi onlardan birini seçmək lazımdır. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. İbrahim dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu, indi ekranda gördüyünüz sözünün, var ekranda sual? Həli. Bak, gördüyünüz bu sözün vurğusu, birinci hecada olduqda bu söz hansı nit hissəsinə aid olur? Vaxt geçsin. Həli, geçsin. Vaxt getdi. Saxlaya bilərik. Saxlaya bilərik, əlbəttə. Mən də onu gözləyirəm. Xeyr. Yəni... Hansı sözdür? Gəlin, açıqlayaq. Alın. Alın, alın, bəli. Düzdür. Növbəti sual. Bədii əsərdə süjet xəttinin zirvə nöqtəsi necə adlanır? Vaxt getdi, zala baxmayın. İbrahim, bədii əsərdə süjet xəttinin piki zirvə nöqtəsi. Və hər şey bu anda, psixologiyada da var o. Hər şey, yəni aydın. Bu bir termindir təbii ki, amma o söz çox geniş istifadə olunur. Əsərin ən belə pik nöqtəsi. Var, amma dəqiq bu, deyil. Deyin versiyanızı. Kulminasiya demək istəyir. Kulminasiya demək istəyirsiniz. Niyə demirsiniz? Deyim, olsun. Kulminasiya. Kulminasiya. Əlbəttə ki, bu kulminasiyadır. Bədii əsərdə süjetin pik hissəsi. Sual, üçüncü sual. Bu da ədəbiyyat sualıdır. Səməd Vurğunun 1939-cu ildə yazdığı mənzum dram hansıdır? Vaxt getdi. 39-cu ildə Səməd Vurğunun yazdığı mənzum dram. Mənzum dram. Hansıdır? İlinə diqqət yetirin, ilinə. 39-cu il. Köməyimiz var. Köməyimiz var. Köməyiniz daha doğrusu. Orada deyəsən, sizi kömək eləmək istəyən, hazır olan siz... insanlar var. Orxan, buyurun. Orxan Kərimov, Abzan Turizm və Mənəcment Festivali 1-ci kurs. Mənim fikrimcə bu xanlardır. Orxanın fikrincə bu xanlar dramıdır. Çox sağ olun. Təşəkkür edirik. Qəbul, razılaşırsınız. Bəli. Razılaşırsınız. Onda mən də qəbul edeyim cavabınızı. Xanlar dramı haqqında bir məlumatınız var mı? Ya da onun mövcudluğu haqqında? Yox. İbrahim, 39-cu ildə Səməd Vurğunun mənzum dramları çoxdur. Amma məhz 39-cu ildə Səməd Vurğunun yazdığı mənzum dram Xanlardır. Bəli. Beləliklə... Bu sualla dil və ədəbiyyat mövzusu bitdi.
Və növbəti mövzuya keçməliyik. Buyurun. Coğrafiya mövzusu olsun. Coğrafiya olsun. Hı. Olsun coğrafiya. İbrahim coğrafiyanı seçdi və biz İbrahimlə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Qobustan və Abşeron ərazisi hansı tektonik zonada yerləşir? Vaxt getdi. İndi xəritəyə baxmaq ehtiyacı yoxdur. Çünki orada tektonik zonalar yoxdur. Belə asan sualdır. Yəni, Qobustan və Abşeron ərazisi. Qobustan və Abşeron ərazisi. Hansı tektonik zonada yerləşir? Buyurun. Böyük Qafqaz demək istəyirəm. Böyük Qafqaz nə? Tektonik zonası. Aha. Demək istəyirsiniz. Deyirsiniz? Bəli, olsun da. Böyük Qafqaz. Böyük Qafqaz. Qəbul etdim cavabınızı. Başqa cür buna Böyük Qafqaz qalxması da deyirlər. Hı-hı. Qəbul etdim, düzdür. Növbəti suala keçək. Zəngilan rayonu ərazisində yerləşən bu qoruq yerləşdiyi dərənin adına uyğun adlandırılmışdır. 74-cü ildə, 1974-cü ildə yaradılan və Respublikamızda qoruqların ən kiçiyi olan bu qoruq hansıdır? Vaxt getdi. Ən kiçiyi. Və bu qoruqda Şərq Çınarı qoruqdur. Zəngilan rayonunda bundan başqa, bu qoruqdan başqa qoruq yoxdur. Köməkdən istifadə var? Var, bir köməyiniz qalıb. Başqa versiyanız yoxdursa, kömək götürə bilərsiniz. Olsun, köməkdən istifadə. Olsun, kömək. Qardaş, nəsə? Buyurun. İsmailov İsmail, Azərbaycan Dilləri Universiteti birinci kurs. Mənim fikrimcə bu, Bəsitçay dövlət qoruqdur. İsmailovun fikrincə isə bu, Bəsitçay dövlət qoruqdur. Qəbulənir. Qəbul edək. Bəli, bəli, bəli. Çox sağ olun, İsmail. Çünki bu Bəsit çaydır, bəli. Bəsit çay qoruğu. Və üçüncü sual. Köməyiniz yoxdur. Bəli. Təəssüflər olsun ki. Göranboy rayonunda yerləşən Ağcakənd yatağı hansı faydalı qazıntı ilə zəngindir? Vaxt getdi. Ağcakənd yatağı hansı faydalı qazıntı ilə zəngindir? Beləliklə, cavabınız? Gips yatağı. Gips. Təbii ki, bu gips yatağıdır, bəli. Coğrafiya mövzusu bitdi. Və üçüncü mövzu olaraq? Tarix və etnografiya. Tarix və etnografiya. İbrahim tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix və etnografiyanın birinci sualı. Kəsranilər, Aranilər, Məzyədilər, Dərbəndilər bu sülalərdən hansı Şirvanşahlar dövlətində hakimiyyətdə olmayıb? Vaxt getdi. Deməli, Kəsranilər, Aranilər, Məzyədilər, Dərbəndilər bu sülalələrdən hansı Şirvanşahlar dövlətində hakimiyyətdə olmayıb? Yəni, üçü olub, biri olmayıb. Buyurun, cavabınız. Biraz məntiqlə əlaqələndirdim. Məntiqlə, buyurun, gəlin. Çox maraqlı olur məntiqlə. Belə deyək də, orta məktəb kitabını çoxdan oxuduğuma görə hamısı tanış gəldi, Aranilər. Aranilər mən bilən olmamalıdır. Aranilər deyirsiniz, siz bilən olmamalıdır. Qəbul edim cavabını? Bəli. Qəbul elədim. Nə ki, olmamalıdır, heç olmayıb da. Aranilərdir, bəli. Növbəti sual. Səfəvilərlə Osmanlılar arasında Amasiya sülh müqaviləsi neçənci ildə imzalanmışdı? Bunu dəqiq demək lazımdır. Vaxt getdi.
Vaxt bitdi. 1555. Deməli, sakit. Cavabınız? 1555. 1555. Amasya sülh müqaviləsi 1555-ci ildə imzalanmışdır. Bəli. Və 9-cu sual. İbrahim, köməyiniz yoxdur. Amma köməksiz də yaxşı gedirsiniz əslində. Köməyiniz yoxdur. Və 9-cu suala cavab vermək üçün əslində çox vacibdir. Çünki final oyunu, yəni sizin final turundakı iştirakınız ondan asılıdır. Sual belədir. Monqolların Azərbaycana birinci, yəni 1220-ci ildə yürüşü zamanı Atabəylər dövlətində hakimiyyətdə hansı hökmdar idi? Vaxt getdi. Yəni, bu sonuncu hökmdarıdır, Atabəylərin sonuncu hökmdarı. Vaxt bitdi. Deməli, sonuncu hökmdarı həm də. Bir variantım var. Bir variantınız var. Sizdə həmişə bir variantınız olur ki, maraqlı variantlardan biri. Buyurun, nədir variant? Amma heç dəqiq də bilmirəm o Atabəylə dövləti üçün çox pozitiv oyuncusuz deyə, ona görə kim olub? Məhəmməd Cahan Pəhləvan. Məhəmməd Cahan Pəhləvan. Qəbul eləyim. Elədim. İbrahim. Bəli. Bu cavabı hələ deməyəcəm, düzdür, səhvdir. Sizdən bir parça da şeir istəyəcəm. Allah. Çox sağ olun. Vidalaşma. Yenə vətən haqqında şeir olsun. Ey vətən oğlu, düşün, bil ki, sənindir bu vətən. Sabahın, həm bugünün, həm dünənindir bu vətən. Sənin öz bayrağın, sənin öz dövlətin, sənin öz cəhdin var. Vətən uğrunda ölənlər ölümündən doğurlar. Vətən uğrunda ölənlər ölümündən doğurlar. İbrahim, təşəkkür edirik sizə. İbrahim, siz mən Azərbaycanlıyam milli bilik yarışmasının tarixində qalib kimi qalmayacaqsınız. Hər halda indiki deməli mövsümdə. Amma ən pozitiv, ən xoş dəqiqələr bəxş edən və gözəl şeirlər söyləyən deməli, iştirakçı kimi, oyuncu kimi tarixdə qalacaqsınız. Artıq qaldı. O ki, qaldı sualın cavabını. Özbəy. Mən çox istədim ki, bəli, siz özbəy idi, bəli, özbəy idi. Özbəy, çox təəssüf. Mən çox istədim ki, siz, yəni bu 9-cu sualdan oyun durumunuzu tərk eləmək də bir üzücüdür əslində. Amma bu dəfə həm, yəni mənim üçün də üzücü olub. Sizin üçün də yəqin ki. Amma sizlə oynamaq çox xoş idi. Təşəkkür edirəm. Bu alqışlar da sizə düşür. Bəli, biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq sonuncu seçim turumuza. Sual belədir. Aqsu rayon icra hakimiyyətinin orqanı olan qəzet hansıdır? Vaxt getdi. İsa Əliyev, buyurun İsa. Cavabım Aqsudur. Aqsu qəzeti yəni. Bəli. Bəli, bu Aqsu qəzetidir. Əziz tamaşaçılar, növbəti iştirakçımız İsa Əliyevdir. İsa, buyurun.
İhsan, hoş gördük. Hoş gördük. Uğurlar arzu edirik sizə və zəhmət olmasa tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat verin. Əliyev İsa Adəmoğlu, Axsur rayonundan olmuşam. Hal-hazırda Qərbi Kasp Universitetinin birinci kurs tələbəsiyəm. İqtisadiyyat fakültəsində sənayi təşkil və idarəetməsi ixtisasında tələbəyəm. Hobbilərim futbolla məşğul olmağı və araşdırmaq sevirəm. Daha çox maraqlı məlumatlar, daha sonra müdafiə sənayesi və siyasətləri araşdırmaq sevirəm. Çox maraqlı, maraqlarınız var, hobbiləriniz var. İsa, oyun turumuz haqqında məlumatınız var. Gəlin keçək mövzusu kiminə. Coğrafiya. Coğrafiya. İsa coğrafiyanı seçdi və biz İsa ilə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Təbii landşaftların ən mühüm mühafizə formalarından biri olan bu ərazilərdə qoruq və yasaqlıqdan fərqli olaraq müəyyən olunmuş zonalarda insanların gəzintisinə, istirahətinə icazə verilir. Belə ərazilər necə adlanır? Vaxt geçsin? Geçsin. Vaxt getdi. Cavabınız? Milli parklar. Bəli, bu milli parklardır. Sual belədir. Burada meşə su müalicə xanası fəaliyyət göstərir. Əhalinin 25%-i şəhərdə yaşayır. Təbii artım Orta Respublika göstəricisindən yüksəkdir. Haqqında danışdığımız bu iqtisadi coğrafi rayon hansıdır? Vaxt getdi. Lənçilən cavabı var. İqtisadi coğrafi rayon. Lənkəran Astara iqtisadi coğrafi rayon. Lənkəran Astara iqtisadi coğrafi rayon deyirsiniz. Cavabınız tamamilə doğrudur. Və üçüncü sual. Hündürlüyü 3318 metr olan qoca dağ zirvəsi hansı silsilədə yerləşir? Vaxt getdi. Qoca dağ zirvəsi. Kiçik Qafqaz. Kiçik Qafqaz. Kiçik Qafqaz. Hansı silsilədə yerləşir? Dağlar sistemində yox. Hansı silsilədə? Vaxt bitdi. Deməli, qoca dağ zirvəsi hansı silsilədə yerləşir? Kömək haqqını istifadə eləmək istəyirsiniz. Buyurun. Qulev Aqil, mənim fikrimcə bu Qarabağ silsiləsidir. Aqilin fikrincə bu Qarabağ. Qarabağ. Qarabağ silsiləsi. Qarabağ silsiləsi. Kiçik Qafqazda Qarabağ silsiləsi. Fikrinə razılaşıram. Razılaşırsınız. Razılaşmayayım. Yox, mən sizdən soruşuram. Razılaşıram. Razılaşırsınız. Biz razılaşaq, qəbul elə cavabınızı. Razılaşdım. Razılaşdıq. Kiçik Qafqaz dağlar sistemində onu düz dediniz. Amma bu sualda dağ sistemi soruşulmur. Silsilə soruşulur. Əslində, bu silsilə adda bir zirvə də var. Böyük Qafqazda yan silsilədədir. Kiçik Qafqaz dağlar sistemində isə olan bu silsilə Şahdağ silsiləsidir. Şahdağ. 3318 metr olan qoca dağ zirvəsi Şahdağ silsiləsində yerləşir. Coğrafiya biraz qarışıq. Bir mövzudur, çünki adlar, silsilələr təkrar olunur, müxtəlif məkanlarda olur, eyni adda olur, bir neçə obyekt eyni adda olur. Buna görə biraz onu dəqiq bilmək lazımdır. Uğurlar sizə, çox sağ olun, təşəkkür edirəm. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə, final.
Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız, bir iştirakçımız var və mən finalçımızı final turumuza dəvət eləmək istəyirəm. Sadiq İsayev, buyurun Sadiq. Sadiq, finala gəlib çatmağınız münasibəti ilə sizi təbrik edirik. Uğurlar arzulayırıq final turumuzda. Və qaydalarımız, şərtlərimiz belədir. Siz finalda tək olduğunuz üçün mən sizə final sualını səsləndirəcəm, vaxt verəcəm 20 saniyə və 20 saniyədən sonra sizdən cavab istəyəcəm. Qısa, konkret, sadə şərtlərimiz var. Başa düşdünüzmü? Onu da deyim ki, final sualı sizin monitorunuzda görsənməyəcək. Ona görə diqqətlə qulaq asın. Bu şəkilli sualdır. Şəkilli sual. Monitora diqqətlə baxın. Şəkildə gördüyünüz bu xalça 1539-cu ildə, bəzi mənbələrdə isə 36-cı ildə toxunulmuşdur. Ölçüsü 56×12 kvadrat metr olan bu xalça 1893-cü ildə ingilislər tərəfindən alınaraq Londona aparılmışdır. Bu xalça dünya muzeylərində saxlanılan ən nadir xalq sənəti nümunələrindəndir. Londonun Victoria və Albert muzeyində saxlanılan bu xalça hansıdır? Bax, geçsin. Şeyx Səfi xalçası. Şeyx Səfi xalçası. Bəli. Kim toxub? Yəni, kim toxudur? Məlumatım yoxdur. Məlumatınız yoxdur? Var bəlkə də, mən tarix toxumuşam, amma həyəcandan yadıma düşmədim. Həyəcan nəsə sizə bugün çox mani oldur. Bəli, mən çox olur. Şah Təhmasibin adı sizə yəqin ki, tanışdır. Tanışdır. Kimdir Şah Təhmasib? Kim olub? Səfəvi hökmdarı. Səfəvi hökmdarı. Qüdrətli hökmdarı olub və kimin oğlu olub? Şah İsmail. Şah İsmailın oğlu. Bax, bilin ki, maraqlı-maraqlı məlumatlar verəcəm sizə. Həyəcanlanırsınız. Niyə? Bilin ki, bu xalçanı Şah birinci Təhmasib sifariş verib, toxutdurub. Ərdəbil məscidi üçün. Çox gözəl xalçadır. Əgər bu nadir inci olmasaydı, ingilislər onu alıb Londona aparmazdılar. Və bu günə qədər Victoria və Albert muzeyində də saxlamazdılar. Bu xalçanın sürəti, kopiyası xalça muzeyində var. Bizim xalça muzeyində var idi, indi ekspozisiyada deyil, amma əslində var sürəti. Əsli isə çox təəssüflər olsun ki, Londondadır və bu bizim Şeyx Səfi xalçasıdır, bəli. Şeyx Səfi xalçası. Sadiq, təbrik edirəm sizi. Bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Təbrik edirəm, Sadiq. Sizin hədiyələriniz, mən Azərbaycanlıyım, Milli Bilik Yarışmasının qalibinin diplomu, Gənclər və İdman Nazirliyinin diplomudur. Bu isə notebookdur, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd edirəm ki, siz bugünkü yarışmamızın qalibi kimi gələcək yarışmalarda, ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz, doğma rayonunuzu təmsil edəcəksiniz və biz sizə qarşıdakı yarışmalarda da uğurlar arzulayırıq. İndi ürək sözləriniz varsa, yəqin ki var, buyurun, söyləyə bilərsiniz. Biraz çox həyəcanlıyım, biraz yox, çox həyəcanlıyım, ona görə biraz üzürsən. Mən bu verilişin hər təyəcənməsində əziyyət çəkən hər kəsə, həmsə sizə də təşəkkürümü bildirirəm. Və mən bir şey deyim ki, mən bu verilişə gəlməkdə mənə dəstəkçi olan müəllimlərimə, həm də valideynlərimə çox minnətdarımı bildirirəm, çox sağ olsunlar və sizə yenə minnətdarım, çox sağ olun, həyəcan. Biz də sizi təbrik edirik. Sizinlə qarşıdakı oyunlarda görüşəcək və sağollaşmırıq, uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Ağsu Bilik mübarizəsini arxada qoydu hörmətli tamaşaçılarımız. İkinci Respublika Çempionatının daha bir oyunu bizi ilin finalına daha bir addım da yaxınlaşdırdı. Qarşıda bizi digər bölgələrimizin gəncləri ilə də
görüş gözləyir. Bu isə o demədir ki, qarşıda yeni tanışlıqlar, yeni maraqlı məlumatlar olacaq. Əziz gənclər, maraq dairəmizi həmişə genişləndirin. Xüsusilə də vətənimizlə bağlı. Belə olarsa, yarışmamızın əsas məqsədinə daha tez nail olarıq. Məqsədimiz isə əlbəttə dəyişməzdir. Azərbaycanı tanıyaq və tanıdaq. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik!